Bir müddətdir ki, sosial şəbəkələrdə əlilliyi olan şəxslərin pensiya və müavinətlərinin bu ilin aprel ayından dayandırılması barədə şikayətlər yer alır. Qafqazinfo xəbər verir ki, şikayətçilər təkrar müraciət etdikdə növbənin çox olduğu əsas gətirilərək yoxlamaların noyabr-dekabr aylarına salındığını bildirirlər. İddia olunur ki, aylarla çəkən yubanma yoxlamaların ancaq bir neçə tibb müəssisəsində aparılması ilə əlaqədardır. Məsələn, gözdən əlillərin əlillik təyinatı ilə bağlı müayinəsi yalnız Bakıda Milli Oftalmologiya Mərkəzində aparılır. Agentlikdən bildirildi ki, əlilliyin təyin edilməsi ilə bağlı tibb-sosial ekspertiza müayinəsinə göndərişlər vermək hüququ olan təbibin tabeliyindəki tibb müəssisələrinin nəzdində həkim məsləhət komissiyaları fəaliyyət göstərir. Həmin komissiyalar tərəfindən müəyyən edilmiş qaydada vətəndaşların sağlamlıq vəziyyətinin və əmək qabiliyyətinin müvəqqəti və ya tam itirilməsinin ekspertizasına aparmaq. TİK tərəfindən müəyyənləşdirilmiş əlillik müddətinin bitməsi ilə əlaqədar təkrar müayinələrin həyata keçirilməsi, əlillik dərəcəsi olan şəxslərin vaxtından əvvəl təkrar müayinə edilməsi, əlilliyin səbəbinin dəyişdirilməsi, əlillərin texniki və digər reabilitasiya vasitələrinə ehtiyacı var.